Dünən daha bir məşhur adam, əmək və əhalinin sosial müdafiə naziri, əslən erməni olan Sahil Babayev evdən çıxıb işə gedərkən Dövlət Təhlükəsizlik Xidmətinin maskalıları tərəfindən maşının qabağı dalı kəsilib, tutulub, aparılıb. Bəli, gətirmişdilər bizim idarəyə, DTX-ya yazıblar. Onun tutulma səbəbi məlum oldu ki, niyə tutub bunu DTX-a gətiribdi? İlham Əliyevin göstərişi olmadan belə bir şey olmaz. Niyə Sahil Babayevi yoldan tutub maskallar gətirib DTX-nın 6-cı mərtəbəsinə, işgəncələr otağına, işgəncələr mərtəbəsinə daha doğrusu. Onun tutulma səbəbi məlum oldu. Deməli, Sahil Babayevə prezidentin qara kassasına hər ay 310 milyon manat Sahil Babayev hər ay prezidentin kassasına, qara kassasına 310 milyon manat pul yatırırmış. Yəni hər ayın öz payı var da orada. Pul yatırırmış hər ay. Prezidentin sentyabrın birindən prezident göstəriş vermişdi. Və bu göstərişi də Bəylər Əyyubov ona çatdırmışdı. Çatdırmışdı ki, artıq sentyabrın birindən etibarən ayda 310 milyon manat yox, ayda 400 milyon manat verəcəksən İlham Əliyevin göstərişidir. Sahil Babayev deyin İlham Əliyevlə bu son o bilirsiniz İlham da dedi müxalifə sahə nə deyir desin kef elə. Yadınızda da. Sahil Babayev de bunu çox da ciddiyə almayıb deyib ki, yəqin biraz da kriz miriz zir zibir sağ sol. Necə deyərlər? İlham Əliyev yəqin ki, çox ciddiyə almaz da bunu. Belə fikirləş. Daha demir ki, İlham Əliyev bilirsiniz o qazdır, qazdır. Yəni ona nə qədər yemək versən, bir ara bu 810 min adamın pensiyasını zad dayandırdılar. 200 min bir, 300 neçə min bir. Ümumi 810 min adamın pensiyası kəsilib. İlhama milyardlar getdi, milyardlar getdi. İlham Əliyev dedi, elə belə də gələ bilər, belə də gələ bilər. Ona görə Sahilin biraz iynəsini vurum, öz villalarını da satsın, gətsin. Neyse, Sahil Babayev'de noyabr ayı üçün Sahil Babayev'de beğenin, bir de beğenin, ne zaman geçen haberler var, süper haber, süper haberler. Sahil Babayev'de noyabr ayı üçün pulu çatdırabilməyib. Prezident buna əsəbləşib. Bilirsiniz niyə əsəbləşir? Hani evveler borçda olurdu, qara kassaya, ne bileyim neler olurdu, milyonlar, milyardlar. Axı indi niyə pul gecikən kim prezident əsəbləşir? Liboy en sevdiği nazir belə gömrük harasa pulu geciktirən kimi qara kassaya prezident əsəbləşir. Niyə? Çünki o pul gəlməlidir. Dərhal banklarda xarici valyutaya çönməlidir. Və dərhal offshore zonalara getməlidir. Bunlar her gece baba yattık durduk. Kardeş sabah kabili bir tane ver sabahın xeyir elədi sizə ki Moskva alev alev yanır. Rusiyada artık ölkələr müqəddəratını həll eləmək üçün küçələrə çıxdı, yandırıb tökürlər. Əlbəttə ki, buna da Putin şərait yaradacaq. Putin Amerikan maraqlarını ilə görür ki, nə olacaq? İlham Əliyev bəlkə də bir saata qaçacaq. Elə deyilmi? Bəlkə də bir həftəyə, ən yaxşı halda bir həftəyə qaçacaq. Ona görə pul gecikməməli. Kim, hardan, nə lazım? Gör, son anında belə qazan dibini necə sıyırırlar. Son anda necə cərimələrlə camaatın anasını ağladırlar. Görürsüz də. Sanki necə deyim, erməni əsirliyində vəziyyət bizim o Bakıda, Şəkidə, yəni bütün Azərbaycanda vəziyyətdən yaxşıdır. Deməli, Sahil Babayev noyabr üçün pulu çatdıra bilməyib. Prezident buna əsəbləşib. Sahil Babayevi DTX-ya komanda verib, Sahil Babayevi soxdurub DTX-nın badvanına. Sahil Babayevi sözün əsl mənasında zorlayıblar. DTX-da bu işə baxanlar var. Eləcə də Bandadeldə bu işə baxanlar var. Onlar elə bir adamlardır ki, onlar elə seçiliblər ki, onlar qadınla cinsi əlaqə ola bilmirlər. Hansı növbə belə 80 yaşında qoca kişi gətir, sırazı qoca kişinin elə şalvarıca dombalan kimi həmən adamlar hazır vəziyyətə gəlir də. Bunlar imenli, bunun üçün
hazırlanmış adamlardı. İmenli, çi eyni cinsli adamı zorlamak için olan adamlardı. Bandadel'de de bunun bir grubu var. İnanmayacağız size. Gel ben size göstereyim de kardeşim. Birden diyeceğiz Kabilyan. Birbaşa İlham Əliyevin konşu otağından yazdı bari mi? Konşu otağından. Ben bilmirəm nə deyirəm sizə. Konşu otağından yazdılar İlham Əliyev. Deməli, eləcə də deməli, Sahil Babayev sözün əsl mənasında zorlayıblar. Özdə bir neçə adam zorlayıb. Dövlət Təhlükəsizlik Xidmətində bu işə baxan qrup var. Eləcə də Bandadeldə belə bir qrup var. Həmin şəxslər tutulan kişilərlə cinsi əlaqədə olurlar. Sahil Babayevi pis günə qoyublar. Əli Nağıyev, eləcə də Sahil Babayevi özü şəxsən Əli Nağıyev video formatdan izləyibdir. Video formatdan İlham Əliyevi də qoşublar. Bağa, and olsun, yalan demirəm. İlham Əliyevi də video forma, Sahil Babayevi elə bil 6-cı mərtəbədə işgəncə verirlər. Dedixan Badvalında, sonra deyib Badvala düşürdülər, hər nəysə. İşgəncə verirlər. Video formatdan baxır Əli Nağıyev və İlham Əliyevi də qoşurlar video formatdan. Deməli, onun bütün zorlanma Sahil Babayevin dalına necə eləyirlər, ağzına necə eləyirlər, hamısının videosunu da çəkirlər. Deməli, İlham Əliyev, Sahil Babayevi pis günə qoyurlar, Əli Nağıyev, eləcə də Sahil Babayevi video görüntü formatda prezidentin qabağına, prezidentin monitoringindən, monitorlardan gələn qışqırır. Yəni, prezident deyir, monitor vasitəsində qoşulur, yəni video formatda qoşulur, prezident izləyir, onun işgəncə verilməsində, prezident şəxsən deyir, danışır, Sahil Babayev də dalında belə-belə işləyən zaman prezident birbaşa İlham Əliyev gözü ilə görür, zaten də gözündən görən dəyyusdur. Deməli, prezidentin hətta İlham Əliyevin prezident aparatında Sahil Babayevi ilə o Dövlət Təhlükəsizlik Xidmətində işgəncə verilən zaman İlham Əliyev Sahil Babayev video formatda qoşulan zaman İlham Əliyev əsəbləşmişdi. Hətta əsəbləşib çığırtısı, bağırtısı aparatı başına götürmüşdü. Aparatı. Deməli, İlham Əliyev çığıra-çığıra bu sözü deyirdi. Ölkədə daima bu, üç adama voliya vermişəm. Biri Əli Nağıyev, biri Vilayət Eyvazov, biri də sənsən. Sənə deyilən pulu vaxtında niyə gətirmirsən? Qodurmusan? Niyə pulu vaxtında çatdırmırsan? Sahil Babayevdə danlandıqdan, bu boyda zorlandıqdan, İlham Əliyevin də danladığından sonra nazir Sahil Babayev prezidentə söz verib ki, bir də belə hal olmayacaq, hal təkrarlanmayacaq və İlham Əliyev, Sahil Babayev necə zorluyurdular, nə ayırdılar, hamısına özü də gözlərindən baxdı. Dünən səhər tezdən işə gedən Sahil Babayev tutulmuşdu. Dünən səhər tezdən burada yazılıb da səhər tezdən tutmuşlar işə gedəndə axşam saat 22:00-da Sahil Babayev DTX-dan buraxılıbdı və bugün ya sabah üçün pulu verməli idi 400 milyonun o çatışmayan hissəsini 90 milyonun. Prezident Sahil Babayevə həmin vaxt göstəriş verib ki, get, nə inirsən elə. Axırıncı sözü belə olub. İlham Əliyevin axırıncı sözü Sahil Babayevə belə olub. Get, nə inirsən elə. Pensiyaları kəsirsən, nə pox yiyirsən, nə qarırsan bilmirəm. Hər ay 400 milyon pul qəpiyinə qəpik ötürülür kasaya. Vəssalam. Və bu şərtlər altında Sahil Babayev buraxılır evə.